Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Bugünkü konağımız Dirçeliş ve Tərəqqi Partiyasının sədri Ramil Bey Hüseynov'dur. Hoş gördük Ramil Bey. Hoş gördük. Ölkə daxilində cərəyəndən proseslərə diqqət çəkəcək, ölkədə gedən islahatlar və bugün beynəlxalq aləmə çıxışı, ümumiyyətlə dünyanın Azərbaycana yanaşması, Azərbaycanın probleminə yanaşması müstəvisində cərəyəndən məsələlərə sizinlə toxunacaq. Bugün qeyd edək, siyasi düşərgədə cərəyan edən proseslərin yarım illiyinə nəzər salsaq, nələri qeyd edərdiniz Ramil bəy? Nələr müşahidə olunur? Nə yenilik var? Azərbaycan daxilində. Bəli, yoksa... Azərbaycan daxilində. Təbii ki, Azərbaycan daxilində. Bilirsiniz, əslində qalanda yəqin ki, siz ölkə başçısının bu yarım illiyinə bağlı olan müşahidəsini nəzərdə tutursunuz orada. Ölkə başçısı dövlətin və qarşısına qoyduğu məqsədlərlə bağlı, hansı işlərin həyata keçirilməsi ilə bağlı təbii ki, dolğun məlumatlar verildi və əgər biz ölkə daxilində digər təbəqəyə biz onu aid eləsək, düşərgəyə aid eləsək, bu ora nisbətən həddən artıq çox zəif və bir yumşaq desək zəif bir qarşısına darsa onun müqayisə çox zəifdir. Nə üçün? Hər halda dövlətdir, təbii ki, dövlətin öz görəcək işləri var və ölkə başçısının dediyi formada həqiqətən də Azərbaycanın dünyaya baxışı, dünyanın Azərbaycana baxışı tamamilə öncəki illərdən fərqli olaraq dəyişilibdir. Yenilənibdir, yeni nəfəs artıq görürük biz. Bu, təbii ki, bizim üçün də bir xoş bir hadisədir. Nə yaxşı ki, Azərbaycana baxış da dəyişilib, Azərbaycan da dünyaya baxışı dəyişilib və sizinlə qalında bunlar ikisi də bir-birinə paralel olaraq balans şəkilində qorunursa, bu özü müsbət aldı. Amma təəssüflər olsun ki, ölkədə müxalifət düşürgəsində bu dəyişikliklərə hələ müxalifətin tam hissəsi daxil ola bilməyib. Yəni ki, o baxışın özündə formalaşdırılması üçün, o həm dünyaya baxışın, həm dünyanın onlara baxışının dəyişdirilməsi üçün hər hansı bir addımların atılması nəzərimə çarpmıb mənim. Mən yəni ki, bu diqqətimi çəkməyib, bu olmayıbdır. Ona görə də bu, təbii ki, mənfi bir xarakteriz edirəm bunu. Nə üçün? Bilirsiniz ki, ölkə müxalifətinin inkişafı və ölkə müxalifətinin də o bizim nəzərdə tutduğumuz yeni nəfəs strategiyasına, siyasətinin daxil olması həm də ölkəmiz üçün müsbət bir tendensiya ola bilərdi. Amma təəssüflər olsun ki, biz bunu hələ görmədik. Bunu biz diqqətimizi çəkmədik, bu bizi narahat edir. Bu da təbii ki, insanların özündən asılıdır. Təbii ki, burada nə üçün özündən asılıdır? Hər kəs burada kimisə yeri haqqında düşünür. Baxın, bizim ən böyük ciddi problemimiz bundan ibarətdir. Hər kəs öz yeri haqqında, kiminsə yeri haqqında düşünür. Amma ki, mən hesab edirəm ki, şəxsən mənim mövqeyim bundan ibarətdir ki, mən öz yerim haqqında düşünürəm. Və mən o yer haqqında da mübarizə aparmağı və onu öz planlarımı ondan uyğun təqdim etməyi, aparmağı düşünürəm, planlaşdırıram. Yəni ki, özümün yeri olmalıdır. İndi mən hər kəsin mövqeyi ola bilər, amma bu mövqeyin bir nəticəsi yoxdursa, təbii ki, bu mənasız bir mövqe hesab olunur siyasətdə. Ona görə də bu, biz hesab edirik ki, bu günləri kimisə yeri haqqında yox, hər kəs öz yeri haqqında düşünməlidir və o yer haqqında da xalqa, dövlətə tövbə verəcək şəkildə dolğun, doğru daha doğrusu olar. Yoxsa bu günləri bir cılız siyasi hisslərlə mübarizə aparmaq, xırda intriqalarla hansısa bir siyasi prosesləri davam etdirmək, yəni ki, bu indiyə qədər olan siyasətdə nəzərdə tuturam mən. Və bundan sonra da bunu bu cür davam etdirmək heç bir nəticə əldə edə bilməyəcək və bu, tutaq ki, biz hakimiyyəti tənqid edirik müxalifət partiyası olaraq, digər müxalifət partiyaları tənqid edirlər, amma o tənqidin nəticəsi bilirsinizmi, bu 30 ildə, 27 ildə bir hakimiyyət yenidə yerindədir də. Niyə bunun nəticəsi yoxdur? Çünki o tənqidlərin, belə deyək də, arxası boşdur. Onun arxasında siyasi, elmi biliklərə, intellektual səviyyədə dayanıqlı olan bir elmi əsaslara malik olmayan sözlərdən ibarətdir, söz yığından ibarətdir deyə. Ona görə də onun heç bir nəticəsi yoxdur. Biz bunun aradan qaldırmalıyıq. Bunu aradan qaldırmalıyıq. Yenə deyirəm, biz burada ölkədə düşmənçilik siyasətinin yürüdülməsi və ya nəzərdə tutduğum o siyasəti, qeyd etdiyim o siyasəti düşmənçilik formasına çatdırmanın mən qətiyyəliyinəyim. Mən hesab edirəm ki, bu siyasət çox sivil formada
bütün mənalarda biz millətimizin, dövlətimizin inkişafını nəzərə alaraq o mübarizəni aparmalıyıq. Və bu, təbii ki, mübarizədə də bilirsiniz, insanlar idman oynayırlar, futbol oynayırlar, yarışlara çıxırlar, şahmat oynayırlar, kimsə qalib gəlir də orada, düzdür? Bəli, bəli. Siyasətdə də qalib gələn tərəf, məğlub gələn tərəf sağlam rəqabət. Sağlam rəqabət, bəli. O düşüncəni biz özümüzdə formalaşdırmalıyıq. Biz onda Azərbaycan dövlətinin inkişafına, millətimizin inkişafında töhfələrimizi verə bilərik. Aha, Ramil bəy, maraqlı fikirlər işlətdiniz ki, kimsə kiminsə yerinə göz dikir. Yəni heç kəs öz yerini yox, başqasının yerini elə bir deyək, nəzərdən keçirir, baxır. Kimdir o həmin o insanlar, həmin o siyasətçilər indi qeyd eləyəcəksiniz yəqin ki. Başqasının yerinə göz dikənlər kimdir? Başqasının yerində göz dikənlər öz yerində sayanlardır. Hər kəs öz yerində sayırlar, bilirsiniz ki. Mən burada konkret olaraq ad çəkmək istəmirəm, amma biz ümumi mənzərəyə biz baxışıq yanda. Baxın, kiminsə hansısa bir siyasi uğuru əgər varsa, baxmayaraq ki, elə bir ciddi uğur da yoxdur. Dərhal onun yerinə artıq can atmağa ki, mən onun yerində ola bilərəm ideyası ilə yaşayanlar var. Amma çox təəssüflər olsun ki, o cür davranış qaydalarına malik olan insanlar öz yerində sayırlar. Baxın, biz bunun şahidi olmuşuq, yəni ki, bu açıqdır, cəmiyyət də bunu bilir ki, bugünləri cəmiyyətdə və o cür siyasəti yürütmək istəyənlər bugünləri hansı nəticəni, hansı uğur əldə eləmişik biz. Yeni siyasət necə qurulmalıdır? Siyasətçi siyasi partiya sədri, öz siyasətini necə qurmalıdır? İndi vaxt barədə biz bunu dəfələrlə müsahibələrdə qeyd edirik. Vaxt barədə mitinglər var idi, mitinglərdə öndə gedənlər var idi, indi onlar yoxdur. Yoxdur o öndə gedən mitingçilər. Bir çox siyasi partiyalarda onlara qoşulurdu, yaxud da qoşulmayanlar onlar tərəfindən tənqid olunurdu, möhkəm ittiham olunurdu və indi o vəziyyət yoxdur və siyasət o zaman necə qurulmalıdır artıq? Baxın, yeni burada, düzən daxil, siz də qeyd edin. Təşəkkür edirəm. Burada birisi deyilədi, Ayxan, baxın, siz mitinglər nəzərdə tutursunuz, burada yer dəyişmələr çox olub. Necə yer dəyişmələr? Məsələn, bugünləri bir müxalifət partiyası hansısa yerdə, hansısa bir məqamda öz yerini tutubsa, bir neçə müddətdən sonra o yeri digər müxalifət partiyası alıb. Yəni ki, bu növbəli şəklində dəyişiblər və bu müxalifətin ana xətti üzərində mən müxalifətəm, ana müxalifət, ata müxalifət bilirsiniz də bu leksikonumuzda çox istifadə olunub və bu elə bil sanki onun üstündə, üzərindən mübarizə aparmaq üçün çalışılır. Sanki hakimiyyətə gəlmək üçün. Məsələn, mən analiz edirəm özüm üçün. Baxın, istər Azərbaycanda keçirilən seçkiləri, prezident seçkiləri, parlament seçkiləri və digər seçkiləri, bələdiyyə seçkiləri, mən bunların hamısını özüm üçün analiz edirəm və görürəm ki, bu hakimiyyət iddiasında olan şəxslərin heç biri hakimiyyətə gəlmək üçün mübarizə qoşulmayıblar, o seçkiyə qoşulmayıblar. Bunlar sadəcə olaraq özlərini təsdiqləmək üçün, özlərini təsdiqləmək üçün və bizim gücümüz var və bizlə hesablaşmalısınız deyə bu mübarizəyə qoşulublar. Yəni ki, bu ilk baxışdan görsənən ola bilər ki, həqiqətən də hakimiyyətə gəlmək istəyirlər, hakimiyyəti dəyişmək istəyirlər. Amma pərdə arxasında bu belə deyil, pərdə arxasında bu belə olmayıb. Və o həmən müxalif liderləri öz gücünə bəlli olublar, nəyə qadir olduqlarını bəlli özləri üçün aydınlaşdırıblar. Ona görə də o mübarizə qoşulanda təbii ki, bilir ki, özlərindən söhbət gəlir. Təbii ki, bilir ki, biz hakimiyyətə gəlmək üçün bu prosesə qoşulmuruq. Amma xalqımızı, millətimizi prosesə qoşublar. Və xalq, millət həqiqətən də ədalət uğrunda, haqq uğrunda öz haqqırsını eləyibdir. Amma bu çox təəssüflər olsun ki, bunun arxasında çox gizli məqamlar olub və riyakar oyunlar olub deyənə, ona da bizim buna, bu xalqımızın buna həmin məqsədinə, arzusuna çatmaq üçün, niyyətinə çatmaq üçün təbii ki, burada çata bilməyiblər. Çünki onun arxasında, yenə deyirəm, borc heç bir elmi əsasa, strategiyası olmayan, proqramlaşdırılmayan bir proseslər olubdur. Ona görə və mən o növbəlilik siz dediniz kimi, yer dəyişmələrdə mitinglər olurdu, kim yaxşı miting keçirir, kim mitingə nə qədər adam çox gətirir. Baxın, bizdə bu ənənə olub ki, bizdə hansı partiya daha çox mitingə adam çıxarır. Bilirsiniz mi, bu, mən hesab edirəm ki, bu çox bir neçə yüz il bundan qabaqki düşüncəyə malik olan bir təfəkkürdür. Necə yəni, mən 10 nəfər adam gətirə bilərəm mitingə, mənim 10 nəfərim sizin, məsələn deyirəm, 1000 nəfərinizin daha keyfiyyətli ola bilər. Yəni ki, o siyasi savad baxımından nəzərdə deyirəm mən, nəzərdə tuturam mən. Və ya da ki, onun ideoloji baxımından mən nəzərdə tuturam onları. Yəni, siyasət çox mürəkkəb elmdir. Siyasətdən hər kəs siyasətçi hesab edir özü. Çox mürəkkəb elmdir. Bir elmdir siyasət üçün daha böyük məktəblər. Biz niyə deyirik siyasi institutlara məhfələndir? Heç bizdə siyasi institutların o vaxtı, deyim ki, lazımi səviyyədə də deyildi hətta, amma yenə də siyasi institutlar məhv olundu. O siyasi institutların məhv olunması həm də müxalifətin rolu var məhv olunması. Yəni, bugünləri biz, bilirsiniz,
obyektivlik lazımdır. Obyektiv, bu, hakimiyyətin marağında var idi təbii ki, amma müxalifət də o marağı üstələdi, o marağla üstə düşdü müxalifətin də maraqları və siyasi institutları məhfir edildi. Biz təzə siyasi institutların bərpası üçün çalışırıq. Yəni ona görə ki, artıq zaman o zaman deyil, biz dediyimiz kimi dünyaya baxış başqadır, dünyanın da bizə baxışı başqadır, fərqlidir, artıq dəyişilib. Ona görə ki, artıq bu məqamda siyasi institutların yenidən bərpası və siyasi institutların inkişaf etdirilməsi bizim üçün, bu ölkə üçün lazımdır. Ona bir səbəb ki, bu bəli. Bəli, buyurun. Amma bu köhnə məfkürə ilə alınmayacaq. Təbii ki, yaxşı, köhnə... yaxud da alına bilər, yenilənəcəklər. Bilirsinizmi, kimsə özünü real siyasi şəraitə uyğunlaşdıra bilmirsə, artıq o onun günahıdır. Bu günləri dünyada, bax, bəlkə dedim mən, onların 100 il öncəli düşüncəsidir, təfəkkürüdür. Baxın, nə üçün biz deyirik onu? Kim nəsə adam çox gətirdi, sayla sayırlar, bu 100 nəfər gətirdi, bu 50 nəfər gətirdi, yəni ki, bu cür mübarizə üslubu olmur. Bu cür taktika olmur. Əgər siz, biz, məsələn, mən öz partiyamda, mən hamıya deyirəm ki, bu partiya bir ailədir. Yəni ki, kim o ailəyə qarşı hansısa bir tərs gözdən baxsa, hansısa bir başqa cür düşünsə, deməli, dərhal o ailə üzvlüyündən xaric olunmalıdır. Yəni ki, burada mehribancılıq, burada sədaqət, burada bir, siz bir-birinə qarşı olan münasibətdə çox ədalət, əsas. Bu, haqq, ədalət, bunlar mütləq olmalıdır. Ona görə də bu, əgər bu olmasa, həmən ailə dağılmalıdır, dağılacaq. Baxın, müxalifət partilərinin özlərindən nə qədər belə problemlər olur? Necə, bilirsiniz, qəbul edə bilmirlər. Çünki bu günləri kimsə mənim partiyamda, mənim mövqeyimlə razılaşmayan şəxs ola bilər. Düzdürmü? Bu, demokratik dəyərlərin bir nümunəsidir də. Razılaşmaya bilər. Amma o demək deyil ki, mən onu qınayım və onu xəyanətkar, satqın və ya da ki, başqa ona bir don geyindirim ki, bu belədir. Razılaşmaya bilər. Mövqeyini əsaslandırılmalıdır. Əgər mövqe mənim mövqeyimdə həqiqətən də əsaslıdırsa, təbii ki, mən onu qəbul etməliyəm də. Bu düşüncə bizdə olmayıb da. Bizdə isə əksinə olub. Kimisə fərqli mövqe olubsa, dərhal müxalifətdən danışıram mən hələ. Hələ iqtidarı qoyuram bura. Müxalifət partiyası olubsa, dərhal onu satqın elan olunur. Baxın, bu cür inkişaf olmaz, bu cür inkişaf. Bəli. Təbii ki, bu mümkün deyil. Və yaxud da mitingə çıxan, miting eləyən, nə yaxud da bir, belə deyək də, axına qarşı gedən siyasi partiyalar var ki, indi də müxalifətçiliyi bu formada görürlər. Yəni, əgər etiraz eləyirsə, bu müxalifətdir, bu yaxşı müxalifətdir. Bu yanaşma nə dərəcədə doğrudur? Təbii ki, doğru yanaşma deyil. Baxın, müxalifətin haqqında biz niyə danışırıq? İstən qədər müxalifət partilərinin təbii ki, müəyyən bir hissəsində çox böyük hörmətim var və hamısında savadlı insanlar isə mən bir dəfə demişəm sizin efirinizdə ki, sadəcə onlar potensiallarını düzgün istiqamətə yönəldə bilmədilər, çox təəssüflər olsun. Amma uman yerdən küsəllər, belə bir məsəl var. Yəni ki, biz təbii ki, mən həmişə də biz müxalifətdə olmuşuq, həmişə mən birinci şəxs olanda da, ikinci şəxs olanda da və sırafı üzv kimi də müxalifətdə olmuşam mən. Ona görə də uman yerdən küsələr deyirəm, mən bunları deyirəm və bu bizim nöqsanlarımızdır, bu bizim aradan qaldırmaq üçün, gələcəkdə aradan qaldırılması vacib olan məsələlərdir, biz bu barədə danışırıq və bunları cəmiyyətimiz də bilməlidir, biz cəmiyyətimizlə açıq danışmalıyıq, səmimi danışmalıyıq. Ona görə də mən məsələləri danışdım və siz dediyiniz məsələlər də təbii ki, o da mən hesab edirəm ki, doğru yanaşma deyil. Bu günləri dünya başqa dünyadır, bu günləri tamamilə fərqli dünyaya baxış fərqlidir. Bakın, mitinglərin effekti var, baxın, zaman-zaman mitingləri olub, o insanları küçəyələrə çıxardıblar, heç bir nəticəsi olmayıb, sonra o insanlar polislər tərəfindən bəzən olub ki, qəddarcasına döyülüblər, bəzən olub onlara qarşı çox özlərin daha doğrusu yaratdığı şəraitə uyğun olaraq deməli, onlara qarşı olan qəddarlıq biraz həddini aşıbdır və bu insanlar bir daha o siyasi proseslərə daha qatılmayıblar, daha geri qayıtmayıblar. Baxın, bu bizim millətimiz üçün lazım. Biz deyirik ki, biz bu günləri Azərbaycanın insanları, vətəndaşları, gəncləri çox qurur hissi ilə böyüməlidirlər. Onların gözü qapağı olmamalıdır. Çünki bizim qonşularımız nəzərə alanda, başqa məsələləri düşmən dövlətlə bizim üz-üzə təbii ki, bu məsələlər nəzərə alanda biz bunları nə? Öz millətimizi daha böyük qururu böyütməliyik. Amma bu günləri bunların məqsədi nədir? Həmən insanları da o proseslərdə, siyasi proseslərdə məhv etmək, bir dəfəlik onları bu yıprandırma bu məsələlərdən və onlar bundan sonra daha onlar o proseslərdə iştirak etməsin deyə sanki bir siyasət yürüdür. Bunun məqsədi nədir, nə üçün biləyirlər? Əgər sizin uğursuzluğunuz varsa əgər, bu uğursuzluğa bütün millətə sirayət eləməlidir. Yəni ki, millətin üstünə atmalısınız ki, millət də qoşulmadı. Baxın, zaman-zaman səslənir də, millət bizə qoşulmadı, dəstək vermir, kifayət qədər dəstək yoxdur. Niyə dəstək vermir? Necə olur ki, məsələn, hakimiyyət bir texnofest bilirsiniz də, kesildi. Bəlkə də milyonlarla insan getdi axışda oraya, mən də oraya gedmişim. Və yaxud da ki, başqa bir tədbir olanda hakimiyyətə dəstək olur. İndi deyəcəklər ki, administrativ resurslardan istifadə edirlər. Mən bunu yanlış hesab edirəm. Əgər o milləti siz inandıra bilsəz ki, bu məsələnin nəticəsi var, bu bizim millətimizin, xalqımızın
inkişafı üçündür, dövlətimizin inkişafı üçündür. İnanın ki, millət dəstək verəcəksiniz. Deməli, siz, biz bunu edə bilməmişik. Biz bu inancı, bu millətimizi, xalqımızı qaytara bilməmişik. Və bu bizim səhvimizdir, bizim nöqsanımızdır. Deməli, bizim atdığımız adımlarda ardıcıllıq pozulub. Deməli, o inamı biz artıq itirmişik millətin qabağında, millətin qarşısında. Və bu inamı təzədən qaytarmaq üçün təbii ki, prosesləri bu cür yanaşmaq lazımdır. Aha, və bəzən də bu bizim siyasi partiyalar, əsasən müxalifət, qeyd edir ki, elə xalq ittiham edirlərdi ki, yəni onlar öz problemlərinə çox laqeyd yanaşırlar. Bu nədən qaynaqlandı? Elə siz deyən məqamlar, məsələlər ona, belə deyək də, onu təsdiqləyə bilərmi, onun ispatı ola bilərmi? Təbii ki, Tayxan, bilirsiniz necədir? Bəyək mən dedim sözümün əvvəlində, hər bir siyasi şəraitdə reallıqlara uyğun olaraq addımlar atmaq lazımdır. Nə üçün? Yəni ki, bu günləri siyasi reallıqlar mübarizə usulunu, taktikanı, strategiyanı, əgər bu günləri tutaq ki, mitinglə yox, digər formada, sivil formada davam etdirməyi tələb edirsə, biz o formada davam etdirməliyik. Yox, biz onun əksinə olaraq sivil formanı çeviriksə mitinglə küçə savaşına, təbii ki, onun effekti olmuyor. Yəni, siyasi reallıqlar var, siyasi şərait var da. Yenə deyirəm, bu təki Azərbaycan daxili məsələ görə bu nəzərdə tuturam. Mən beynəlxalq məsələlərə görə, yəni qlobal olaraq bu nəzərdə tuturam. Ona görə də o reallıqları nəzərə almadan, təbii ki, hansısa addım atılanda onun nəticəsi olmur. Amma bu günləri biz müxalifət partiyaları olaraq, o cümlədən hakimiyyət, vətəndaşların bunların da tərəfdarları var, müxalifətin də tərəfdarları var, düzdürmü? Yəni ki, biz özümüz o tərəfdarlarımızın, ümumilikdə nəzərdə tuturum, tərəfdarlarımızın düşüncə tərzində, təfəkküründə, davranış qaydalarına müəyyən təsir etmə imkanına malik və o təsirləri biz edirik. Düzdürmü? Bizim sözümüzlə tutaq ki, bizə inananlar, müxalifətə inananlar, müxalifətin sözündən hakimiyyətə inananlar. Və o cür, o formatda onları biz yönləndiririk, istiqamətləndiririk. Əgər biz o istiqaməti düzgün verə bilmiriksə, istiqaməti səhv yönətmişsə, təbii ki, o xalqın günahı deyil, o bizim öz günahımızdır. Biz öz günahlarımızı, öz səhvlərimizi aradan qaldırmaq üçün çalışmalıyıq. Bəli, bəli. Bu, həmin o negativ məqamlar bir çox halarda bu hakim partiyada da baş verirdi. Biz baxırıq, bir çox, məsəl üçün, Yeni Azərbaycan Partiyasının üzvləri olub ki, onlar sonradan müxalifətə keçiblər. Yəni, bax, bu proses nədən qaynaqlanır? Müxalifətə keçdi, oldu müxalifət. Cəmiyyətdə bu necə qarşılanır? Ümumiyyətlə, siz necə qarşılayırsınız bu məqamı? Bilirsiniz, normal, yenə demişəm, demokratik cəmiyyətdə normal bir şeydir. Bu, hakimiyyətin siyasətini qəbul etməyən şəxs ola bilər və bu müxalifətə keçə bilər, öz mübarizəsini müxalifət davam etdirə bilər. Amma çox təəssüf olsun ki, biz indi Azərbaycanda yaşayırıq, müxalifətlə iqtidar arasında olan o müqayisəni bəyək mən dedim sizə aparanda çox belə bir şəxsən mən acıyıram müxalifətin durumuna. Onlar çox nəbzi tutublar, siyasi nəbzi tuta biliblər. Aha, hakim partiya. Bəli, hakim partiya siyasi nəbzi tuta bilib və həqiqətən də indi yenə də deyirəm, onun obyektiv səbəbləri var. Çünki hakimdir. Ola bilər o? Çünki hakimdir, yenə də bəyək o inzibati resurslar dedik biz. Bəli, onların əlində onlar var. Amma axı, bir cəhddə var, bir istəkdə var ki, biz bu inkişafı etməliyik, bu inkişafa çatmalıyıq da, düzdürmü? O cəhd, axı, bu tərəfdə o cəhd yoxdur, o tendensiya yoxdur, o istək yoxdur. Bax, o adamı acıyan o məsələdə acıdırlar. Ola bilməz ki, olmasın, İramil bəy. O istəyin olmaması, yəni o istəyin ola bilməməsi biraz şübhəli görünür. Bəlkə nələrsə burada başqa siyasət işləyir ki, bəzi siyasi partiyalar məhz o mövqini tutmalıdır. Ola bilər elə bir şey. Xaricdən bir çox hallarda deyirlər ki, təsirlər var. Kimlərsə xaricin əlini işləyir, kimlərsə hansısa təşkilatın işini əlini işləyir. Xaricdən təsir varsa, deməli, xaricin təsiri daha onların mən dediyim formada səviyyəyə çatmaq üçün daha çox can atmalıdırlar da, düzdür. Amma xaric təsiri varsa o olsun da, o da yoxdur. Yenə deyirəm, bu insanın özünü şəxsi olaraq istəkdən asılıdır. Yəni ki, istək bu təfəkkür dəyişmək üçün, yəni ki, mən bu günləri 90-cı illərin siyasi şəraitində uyğunlara düşünə bilmərəm. Bu gün artıq 2022-ci ildir. Və yaxud da ki, 2000-ci il kimi düşünə bilmərəm. 98-ci il kimi düşünə bilmərəm mən. Və yaxud da 2003-cü il kimi düşünə bilmərəm. Məsələn, hamı deyir ki, o vaxtı İsa Qəmbəri qınadılar ki, İsa Qəmbər çıxmadı çölə, İsa Qəmbər küçəyə çıxmadı. Ona görə də bunun nəticəsi olmadı. Mən onu yanlış hesab edirəm. Mən hesab edirəm ki, İsa Qəmbər doğru addım atdı. Yəni ki, xalqın qarşı durmasına yol vermədi. Məsələn, İsa Qəmbər tutaq küçəyə çıxsaydı. O vaxtı və ətrafında da təbii ki, İsa Qəmbəri istəyənlər var idi o vaxtı.
çıxsaydı küçəyə və orada toquşma, ciddi toquşma baş versəydi və bizim vətəndaşlarımız orada, bax, birisi də bir nəfər orada dünyasını dəyişdi və mən bilə vasitə o prosesdə iştirak eləmişəm, mən azarlığı meydanında olmuşam, mən iştirak eləmişəm orada və orada çox ciddi bir qarşıdurma yarana biləcəkdi. O qarşıdurma nəticəsində də kimlər ziyan çəkəcəkdi? Təbii ki, vətəndaşlar ziyan çəkəcəkdi. Və mən hesab edirəm ki, məsələn, hamı fikirləşir ki, İsa Qəmbər orada gəlmədi. Gəlsəydi, hansısa bir dəyişikliklər olacaqdı. Mən hesab edirəm ki, yanlışdır bu. İsa Qəmbər doğru evə gəlmədi ora. Gəlsəydi, orada vətəndaşların, daha çox vətəndaşları biz itirə bilərdik. O qarşıdurma daha çox böyüyə bilərdi. Ona görə mən bunu bu baxımdan İsa Qəmbərin atdığı addımı, İsa bəyin atdığı addımı təbii ki, mən dəstəkləyirəm. Çünki bu bizə lazımdır, biz vətəndaşlarımızın düzdür. Azadlıq uğrunda, demokratiya uğrunda, dövlət uğrunda, dövlətin maraqları uğrunda, bizim torpaqlarımızın uğrunda, biz həbətdə ki, bizim şəhidlərimiz, onlar nə üçün də torpaqlarımızın uğrunda olub. O cümlədən dövlətimizin maraqları uğrunda, yəni dövləti qorumaq üçün ölüm də lazımdır, ölmək də lazımdır, yəni ki, hər cür fədakarlıq da lazımdır, bunlar başa düşürük biz bunu. Amma o məqamda mən hesab edirəm ki, o gücün sahibi deyildi. Bəli. Çünki azadlıq meydanına çıxan insanların sayı kifayət qədər deyil. Yəni ki, mən yenidirəm, canlı şahid olmuşam, o prosesdə bir çıçak görmüşəm, biz tribunaya qalxmışıq, insanların sayına mən diqqət yetirmişəm. Orada cəmləşən dövlət orqanları, polis orqanları həmən mitingdə iştirak edənlərin sayından çox idi. Yəni ki, bu kifayət qədər deyilsə, sənin dəstəkləyən insanlar kifayət qədər deyilsə və orada da yanlışlıq vardı, bilirsiniz ki, o vaxtda qələbə meydanında təyin olunmuşdu, sonra dəyişildi o bir gecə içində. Bəli, Ramiz bəy, bu mübahisəli bir məsələdir. Onda sual eləyəcəklər ki, bəs o zaman o mitingi niyə təşkil edirdi, əgər ora çıxmayacaqdısa? Kimsə deyə bilər də o sualı. Mən demirəm, yəni bu versiyalar səslənə bilər. Siz dediniz o sualı, Hərxan. Baxın, necə də məsələ orada. Mən dedim sizə ki, baxın, o gecə, deməli, qələbəmə yedirəm. Mən o vaxt jurnalist deyirdim, o proseslərin hamısında iştirak eləmişəm. Deməli, o gecə qələbə meydanında, yəni ki, qabağızdan əvvəlcədən vardı qələbə meydanında miting təyinləmiş, sonra proses dəyişildi. Niyə dəyişildi? Kim dəyişdi? Nə üçün dəyişdi? Səbəbi nə idi? O məsələləri siz deyən ki, müzakirə eləmək lazımdır və xalqa dəqiq doğru məlumatlar ötürmək lazımdır ki, nə üçün belə oldu? Ondan qabaq, məsələn, tutaq ki, biz və təbii ki, bu məsələlərdə Ramil bəy, liderlər, yəni o təşkilatçılar məsuliyyət daşırdı, elə də belədir. Yəni, əgər onu idarə edir, düzgün nəticə ortaya qoymuşsa, xalqa nəticə lazımdır. Bəli, baxın, 2003-cü ildə dedilər ki... Yəni, bizim mövzumuz o deyil əslində, buyurun. Deyirlər ki, bəs vahid namizəd məsələsi olsun, düzdürmü? Bir araya gəldilər, dəfələrlə görüşdülər, nəticə olmadı, düzdürmü? Bir-birlərini qınadılar, bir-birini günahlandırdılar. İndi mən demirəm orada kim günahkardır, kim günahkar deyirdi. Hər halda baxmayaraq ki, bilirəm də onu. Lazım gələndə mən o məsələni müzakirə etməyə hazırım. Çünki o yenə deyirəm, o prosesdən iştirakçısı olmuşuq biz. Tək mən yox, bir neçə jurnalistlər o prosesdə iştirak ediblər. Baxın, o nəticə nə oldu? Uduzduq mu? Düzdür, müxalifət uduzdu mu? Və xalqı, bizim necə xalqı günahlandıra bilər? Siz öz aranızda 4 nəfər, 5 nəfər bir araya gələ bilmirsinizsə, bu xalqın nə günahı var burada? Amma Ramil bəy, keçək başqa sualımıza, gözlə görünənlər də həqiqət olmaya bilər. Yəni, bu siyasətdə bu belə bir şey, bir çox şey görür, amma əslində altdan nələrsə baş verir. Mən gözlə görünənləri nəzərdə alıq. Aha, aydındır. Bax, bu yenilənmə ərəfəsində, iqtidar müxalifət dialoqu müstəvisində müəyyən işlər gedir. Tutaq ki, torpaqlarımız işğaldan azad olundu. Şükür və bundan sonra müəyyən belə deyək, yumşaq, yeni müstəviyyə uyğun addımlar atır, belə dialoq müstəvisində addımlar atılır. Bax, bu yöndə nələr qeyd etmək olar? Bir siz tərəxan, bax, burada Azərbaycan, deməli, Qarabağ məsələsində bizdə mövqü, fərqli mövqələr var. Amma mən hesab edirəm ki, biz burada həm fiziki, həm siyasi, həm diplomatik qələbə qazanmışıq Qarabağ məsələsində. Hüquqi məsələlərdə bizim tam qələbəmiz bərpa olunmayıb. Ona görə də bunu ölkə başlığı da çıxışında bilirdik ki, biz dəfələrlə deyirik, amma bunun da bir 8 aydır keçib, bunun bir heç bir nəticəsi olmayıb. Biz hələ də gözləyirik, amma ki, biz də lazım olan şeyləri bilirik ki, mən burada demək istəmirəm. Yəni ki, bu artıq nəyə işarədir? Bu ona işarədir ki, yəni ki, siz bu hüquqi məsələlərin yubanması ilə, yubadılması ilə heç də nail ola bilməyəcəksiniz. Yəni ki, bizim və orada əsas məqamlardan biri də nə idi? Bizi müxtəlif beynəlxalq təşkilatlarla görüşmüşük, bizim mövqeyimizi dəstəkləyirlər. Bəli, bu günləri dünyaya baxış və dünyanın bizə baxışı məsələsi o məsələdə əslində qalanda ki, həqiqətən də burada dəyişiklik var. Beynəlxalq müstəvidə Azərbaycanın söz sahibinə çevrilməsi, beynəlxalq müstəvidə Azərbaycanın özünün artıq bir rolunun, bir mövqeyinin ortada olması, bu bizim ölkəmiz üçün, dövlətimiz üçün çox önəmli bir məsələdir.
Ama Ermənistan yine de onun noyabr sazışına gelmir. Yani əməl etmir ve şartlara yerine getirmir. Ona da bir şey, bir keskin reaksiya verilmeli daha ilə beynəlxalq təşkilatların özleri tərəfindən devam edin. Baxın, beynəlxalq təşkilatlar biz neçə illər onsuz da görmüşük, onların ne istediklerini. Nəticəsizliyini biz görmüşük onsuzda. Ona göre biz bu beynəlxalq təşkilatlarını heç də gözləməli deyilik. Biz Azərbaycan dövləti olaraq öz ordumuzu və millətimizdə olan həmrəliyi qoruyub saxlamalıyıq. Ordumuzun güclənməsinə xidmət etməliyik ki, biz yenidən bu prosesdə istənilən təhlükənin qarşısını almaq üçün öz yerimizdə olaq və möhkəm olaq, güclü olaq. Biz bunu etməliyik. Beynəlxalq təşkilatdan nə isə gözləmək mənə elə gəlir ki, doğru deyil və bu ümumiyyətlə mən hesab edirəm ki, Azərbaycan dövləti çünki o həm mövqeyi baxımından, həm yürütü siyasət baxımından bundan sonra da beynəlxalq təşkilatlardan düzdür, siyasi dəstək ola bilər. Amma digər dəstəyə, məsələn, tutaq ki, bu niyə indiyə qədər Ermənistana qarşı bu sanksiyalar tətbiq olunmurdu? Hamı bilirdi ki, bu Azərbaycan torpağıdır. Düzdür, biz haqq mübarizəmizə qoşulmuşuq. Özüm bu dövlət torpaqlarımızı deməli işğaldan azad etmişik. Ərazi bütövlüyümüzü təmin etmişik, düzdürmü? Suverenliyimizi bərpa eləmişik. Yaxşı. Niyə indiyə qədər bu həmin beynəlxalq təşkilatlar buna münasibət bildirmirlər? Sadəcə olaraq müəyyən söz qanunlar qəbul olunub, qətnamələr qəbul olunub, sadəcə olaraq sənəd olaraq qalıb. Yəni ki, bunlara qarşı hansısa bir real addımların atılması biz görməmişik, baş verməyib. Ona görə də biz özümüz öz problemlərimizin həlli üçün nə addımlar atılacaqdırsa, atılmalıdırsa, o addımların atılmasına məşğul olmalıyıq. Və yenə deyirəm, əsas məsələ həmrəliyin və siz deyirsiniz istatır bu sahədə istatır. Bizim həmrəli millətdə olan həmrəliyin qorunub saxlanması çox önəmlidir. Amma bəli, istənilən siyasətçi fərq yoxdur. Müxalifət düşərgəsi olsun, iqtidar düşərgəsində olsun. Mən sizə deyim ki, iqtidar düşərgəsində də nankür insanlar çoxdur. Müxalifət düşərgəsində nankür, mən nankür dövlətə yanaşma baxımından deyirəm mən. Yəni ki, bu vicdansızlığı aradan qaldırmaq lazımdır. Bu dövlət üçün, bu millət üçün hər hansı bir siyasi qərar varsa, hər hansı bir iqtisadi qərar, hər hansı bir hüquqi qərar verilirsə və yaxud da ki, diplomatik bir mesaj göndərirsə, biz o dövlət maraqlarını təmin edirsə, biz onu dəstəkləməliyik. Hər bir vicdanlı şəxs, ictimai siyasi xadim bu düşüncə tərzində olmalıdır. Biz onu dəstəkləməliyik. Çünki bu milləti, bu dövləti qorumaq bizim bir borcumuzdur, vətəndaşlıq borcumuzdur, insanlıq borcumuzdur, ləyaqət borcumuzdur, mənəviyyat borcumuzdur. Təbii ki, biz bunu mütləq və mütləq bu məsələdə nəzərə almalıyıq və məsələ vicdanla yanaşmalıyıq. Aha, bəli, çox güzel qeyd etdiniz Ramil bəy. Elə prezident bir ifadəsində bu məsələyə toxunur. Ümumiyyətlə, həmrəylik qeyd etdiniz, müharibədən sonra qazilərimizin məsələsi tez-tez gündəmə gəlir. Siz özünüz də müşahidə elədiniz. Bir neçə qazimiz özünü intihar etdi, yandırdı, ölən də, rəhmətə gedən də oldu. Doğrudan da bu istər-istəməz cəmiyyətdə böyük bir narazılığa səbəb olur. İstər-istəməz bu həmrəyliyin, həmin o birliyin pozulmasına səbəb olur. İstərsəniz bu sosial həyatda yaranan boşluqlar istərsəniz təsir eləyir, təsirini göstərir. Və necə edilməlidir ki, bax, bu belə bir vəziyyət yaranmasın və qazilərin özünə intihar etməsi səbəblərinə də gəlin bir diqqət çəkək. Nə səbəbdən bu baş verdi? Kimin belə deyək, məsuliyyətsizliyi yüzündən baş verdi? Yenə mi burada məmurlar günah hədəfə alınacaq bu məsələdə? Yoxsa başqa bir məqam var? Təşəkkür edirəm. Mən dönemləri Allah rəhmət eləsin. Elvin Cəfərovun yaz serində iştirak eləmişəm. Deməli, bunun anasından görüşdüm. Mən çox təəssüf edirəm ki, belə bir... Özünü yandıran qazidən söz gedir, bəli. Bəli. İzləyicilərimiz də bizim üçün çox ağırdır. Bu çox həssas bir məsələdir. Özü də həssas məqamda, həssas dönəmdə. Ona görə də bu, belə məsələlərin baş verməsi təbii ki, bizim üçün heç də xoş deyil. Və bu, bizim həm dövlətimizin, millətimizin maraqlarına, milli maraqlarımıza ziddir bu məsələ. Amma bu məsələ necə yaranması? Təbii ki, istintaq qrupu yaranıb, biz onunla barədə heç də deyə bilmərik. Bizim eşidəcəyimiz, daha doğrusu bildiyimiz, eşitdiyimiz, müxtəlif insanlardan eşitdiyimiz, təki qovumdan, əqrabasından eşitdiyimiz məsələlər, heç onların da özü də doğru düzgün məsələ ilə bağlı rəy verə bilmirlər. Hansısa bir dəqiq, səhih məlumatı onlarda da yoxdur. Yəni ki, mən dünən orada iştirak eləmişəm, aramışam, yoxdur məlumat. Amma burada bütün məsələlərdə məmurları günahlandırmam hesab edirəm ki, doğru deyil. Bütün məsələlərdə hakimiyyət orqanlarını, mən məsələn bilirsiniz də, mən yazı yazmışam, məsələn, həmin rayonun başçısının azad olunmasını xahiş etmişəm. Nə üçün? Ona görə ki, bu rayonun başçısı ölkə başçısının səlahiyyətli nümayəndəsidir, düzdürmü? Bu məsələlərdə o özü də deyir ki, sayı ilə deyir ki, filan qədər qazimiz var, filan qədər şəhid ailəmiz var. Yəni ki, siz bunun sayını bilirsinizsə, fərdi qaydada
bu məsələlərdə fərdi qayda hər kəslə, hər fərd, hər qazi ilə siz görüşməlisiniz, onun problemlərini siz bilməlisiniz və onunla bağlı siz dövlət orqanlara, müvafiq qurumlara müraciət eləməlisiniz. Amma etmirlər. Etmirlər. Bəli. Bax burada biz məmurların qınanılması gəlir. Təbii qınanılmalıdır. Ona görə mən tələb eləmişəm ki, o işdən azad olsun. Çünki bu tək bir qazi ilə bağlı tutaq ki, düşünəcəklər ki, bir Elvin Cəfərovdur, getdi özünü yandırdı. Dövlət ona qayğısı da vardı, diqqətçisi də vardı, diqqəti də vardı, necə ki icra başçısı deyir. Amma bu digər tərəfdən isə psixoloji baxımdan, bizim qiymət mövqeyimizə təsir etmə baxımından, qonşu ölkələrdən bizə olan reaksiyalar baxımından bu bizim üçün çox önəmlidir. Ona görə də bu məsələlərə hökumət nümayəndələri əsasən də diqqət yetirməlidir. Yəni ki, bu bilavasitə sizin məsuliyyətinizin altında olan məsələdir. Və bu, ona görə də mən tələb eləmişəm, xahiş eləmişəm ki, prezidentə məsələn bu işdən azad olsun. Amma məsələn, mənim qohumlarım var, şəhid ailəsi də var. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Yəni ki, mənim öz gözümün qabağında gördüyüm məsələni mən burada demək istəyirəm ki, bax, qazi də var bizim qohumlardan. Deməli, onlar evlə, şəhid ailəsi evlə təmin olunub. Doğum günüdür, bir ilk doğum günü onu evlə təmin elədilər. Bakı şəhərində də, belə ki, Abşurun ərazisində olur. Amma qazinin də məsələn, tutaq ki, ev məsələsi həll olundu, onun digər problemlərin yoluna qoyuldu. Yəni ki, biz bunu görürük. Mən bunu necə deyim ki, olmayıb. Axı, mənim öz gözümün qabağında və tanıdığım bir insandır bu. Bəli, bəli. Ən azından bir həftədən bir tutaq ki, bizim bununla ünsiyyətimiz olur, təmasımız olur. Mən bunu deməliyəm ki, bu məsələlər həll olur. Amma negativ məsələlər çoxdur. Məsələn, qazi var həqiqətən də bunun qazidir, deməli buna qarşı olan münasibət fərqlidir. İndi mən bilmirəm bunun kimlər eləyir. Burada yerli məmurlardan da söhbət gedir. Kiminsə, kiminləsə düşmənçiliyi var, baxmayaraq ki, çünki onun vicdanı yoxdur. Düşmənçiliyi var və onunla bağlı məlumatları bilirsiniz də, mərkəz də məlumatları yerlərdən alır. Ona məlumatlar doğru düzgün ötürülmür və ona qarşı münasibət də fərqli olur. Bax, bu negativ hallar var. Tutaq ki, mən sizə bir şey deyim. Bizim qazi qardaşlarımızın, ümumiyyətlə bir məsələni demək istəyirəm ki, bugünləri onların məqamı, onların tutduğu yer Azərbaycan üçün çox önəmlidir. Və onlar torpağı işğaldan azad ediblər. Bizim hər birimizin onlara qarşı olan diqqəti, onlara olan diqqəti, onlara olan hörməti, sayğını bizim hər birimizin borcudur ki, yüksək səviyyədə həyata keçirək. Yəni ki, təm məmurların yox, vətəndaşlarımızın da. Amma bizim hörmətli qazi də qardaşlarımız da bu məsələlərdə təbii ki, onların psixoloji durumunu nəzərə alıram. Müharibədə o cür müharibədən sağ-salamat gəlib. Təbii ki, bizdə o ən uca məqamdır, şəhidliyi məqamı, o zirvə, uca zirvədə oraya heç kim çata bilmir. O zirvəyə, bunlar sanki elə bil ki, bunlar da o zirvədən qayıdıb düşüblər. Çünki bunlar canlı gəzən, ayaq üstə gəzən bunlar da şəhidlərdir. Yəni ki, onlardan oradan çıxıblarsa, yəni ki, onlar da o məqama hörmət eləməlidir. Mühim məsələlər də o qürurlarını nəzərə almalıdır. Çünki bunların göstərdiyi ləyaqəti, mənəviyyatı, şərəfi, bu cür torpaq uğrunda mübarizəni məqamı çox yüksəkdir. O məqamı bunlar nəzərə almalıdır. Bu cür çılğın addımlara atılmağına imkan verməməlidir. Yəni ki, burada onların özlərində də bir birlik, həmrəylik olmalıdır ki, bu məsələlərdə, bizim, yenə də deyirəm, onlar anaları gözlərini yaşlı qoyurlar. Onların atdığı addımlar, bilirsiniz, məsələn, mən o ana ilə görüşdüm, Elvin Cəfərovun anasını, bilirsiniz, nə qədər o insan həyatdan artıq belə bir, ona elə bir zərbə deyib ki, bilirsiniz, anadır da, ananın təbii ki, övlad itirməyi nə deməkdir, valideyn övlad itirməyi təbii ki, hamıya bəllidir də. Yəni ki, bu cür ananı pis vəziyyətdə qoymaq, təbii ki, biz onu da fikirləşmək, öncədən düşünmək lazımdır ki, mənim atdığım addım, mənim ailəmdə, mənim ölkəmdə, mənim ümumiyyətlə ailəmin taliyində hansı hadisələri cərəliyyətdirə bilər və nə dəyişikliklər yarada bilər. Amma Rami bəy, emosional vəziyyət də var da. İndi gör, nə baş verib ki, indi təbii ki, bu da araşdırma məsələsidir ki, onu o həddə nə gətirdi, niyə belə elədi, niyə özünü yandırdı, niyə onu o vəziyyətdən çıxarmadılar? Məsələ budur, suallar çoxdur. Burada şübhəli və qaranlıq məqamlar çoxdur, təbii. Mən hesab edirəm ki, burada niyə o çəkiliş olur və bu çəkilişə məsələn bizim hörmətli deputatlarımız, parlamentin nümayəndələri getdilər, Adil müəllim getdi ora. Baxın, mən partiya sədriyəm, bu Adil müəllim isə spikerin mavinidir, düzdür, birinci səfərimizə biz spikerdir Adil müəllim. Baxın, siz gedirsiniz ora, o gedişlə onu geri qaytarmaq olmur. Amma o videoda çıxışından sonra müdaxilə olsaydı, onu geri qaytarmaq olardı. Bax, yanaşma burada yanlışdır. Bəli.
Biz məsələn dərhal bir hadisə baş verir qazi ilə bağlı və yaxud da ki bir şəhid ailəsi ilə bağlı hansısa bir hadisə baş verir. O hadisə olub bitəndən sonra, onun nəticəsi bəlli olandan sonra gedib müdaxilə edirlər ki, istinad qrupu yaradılır falan. Axı biz məmurlar bu birisi ölkə başçısı deyir ki, siz bu məsələdə ciddi olmalısınız və çox qazilərə qarşı münasibət və çağırış elədi. Yaxşı bu çağırış nə üçün eləyir? Bunu əvvəldən eləyir. Baxın, mən səhv eləmirəmsə, müharibə bitəndən sonra belə bir məlumat yayıldı ki, deməli 5 il ərzində bu qazilərimizin və şəhid ailələrimizin bütün problemləri, sosial problemləri aradan qalxacaq. 5 il ərzində. Belə bir mən səfirəmizə ifadə vardı. Hakimiyyət orqanları tərəfindən deyilmişdi. Yaxşı. Biz bunu niyə nəzərə almırıq? Niyə biz bu günləri cəmiyyətdə qazilərlə bağlı hər hansı bir hadisə baş verir, dərhal onları sıxıb ictimailəşdiririk və onlar haqqında çox çirkin bir şey aparırıq ki, bu kampanya dövlətimizə qarşı kampaniya aparırıq, dövlətimizə qarşı, vətənimizə. Bu əslində bizim özümüzə qarşıdır bu. Əlbəttə. Bu günləri Elvin Cəfərovun ölümündə bizim hər birimizin günahı var. Hər vətəndaş olaraq, ictimai siyasi xadim olaraq, cəmiyyət olaraq bizim hər birimizin günahı var. Niyə? Çünki o videonu əksər insanlar görüb və o video heç kimin gedib müdaxiləsi olmayıb. Necə olur ki, bu video, əgər varsa dərhal müdaxiləsiz, dövlət orqanısınız, vice speakersiniz, dərhal siz zəng eləməlisiniz, polis idarəsində, icra hakimiyyətinə bu məsələni aradan qaldırmaq üçün sizə məlumat verilməlidir, sizə bu mərzə olmalıdır. Gedib onunla görüşmək lazım idi. Gedib bu məsələdə bu cür olmalıdır, qabaqca öncə tədbirlər görülməlidir. Amma bu hadisə baş verəndən sonra gedib ananı qucaqlamaq, gedib orada hansısa bir təsəlli vermək artıq gecdir və bu nəticəsizdir, bunun nəticəsi yoxdur. Biz yanaşma millətimizə qarşı, qazilərimizə qarşı, ümumilikdə dövlətimizə qarşı, vətəndaşlarımıza qarşı yanaşma tərzimiz bu cür olmalıdır. Bax, o yanaşma tərzi bizdə yoxdur. Aha. O məmurlarımızda o yoxdur. Nöqsan oradan əmələ gəlir, oradan başlayır ki, təbii ki, ona görə də cəmiyyət hamısı məmurları günahlandırır. Çünki, baxın, mən çox üzr istəyirəm, yəqin ki, vaxtımız vardır. Bax, mənim, o günlər mənim bir şikayətçi müraciət edir, məktub göndərib mənə ki, daha doğrusu məktubu mənə göndərib, baxın, məhkəmənin qərarıdır. Məhkəmənin qərarı bu 2019-cu ildə bu vətəndaş, Vəliyev Ədalat vətəndaş, deməli, hansısa bir protokola, yol polisi tərəfindən protokola, baxın, tarixim çox maraqlı məsələdir. Protokol yazdı bunun üçün. Və bunun sürücülü vəsiqəsi göndərilib, doğrusu 6 aylıq müddətində bu sürücülü vəsiqədə məhrum olunub. Aha. 2019-cu ildən bu günə qədər, 2 gün ondan qabaq görüşüm mənim, bu günə qədər bu avtomobil nəqliyyatından istifadə edir, sürücülü vəsiqəsindən istifadə edir və bunu heç kim saxlamır, heç kim bunu... Ondan sonra bir neçə dəfə maşını dəyişib, avtomobilini dəyişib, satıb, alıb, texniki baxışdan keçib. Yəni bu proseslərin hamısını edir, buna heç kim demir ki, sənin bu sürücülü vəsiqən sənin artıq hüququ yoxdur, istifadə etmə hüququn yoxdur. Buna heç kim demir. Və bu günləri gedib bu dəyişmək istəyəndə ona deyiblər ki, yox, sən məhrumsan bundan. Deyib, məhrum olsa da belə bu 2019-cu ildə olub, artıq bunun müddəti də bitib. Aha. Və məhkəmə də gedib qərar alır ki, bu qərar almışam ki, xitam verirsin o sürücülü vəsiqəsi ilə bağlı məhdudiyyətə. Gedib məhkəmə qərarı ilə polis orqanlarını, daha doğrusu Respublikanski deyirlər də, Qayiya və Bakı şəhər dövlət yol polisi, deməli ora iz müraciət edir, o göndərir, ora o göndərir, bura bu göndərir, bura. Baxın, o vətəndaş deyir ki, həm Elvin Cəfərovun da deməli bu məsələsi də deməli bir hardasa 6 gün, 7 gün idi olardı təxminən, yoxsa 5-6 gün olardı. 3 gün, 4 gün, üzr istəyirəm. Olardı ki, məsələ olmuşdu. Baxın, vətəndaşın beynində nə var? Dərhal deyir ki, məndə mi yandırım özümü? Adı vətəndaşdır, qazi deyil bu. Məndə mi yandırım özümü? Görürsünüz, necə incidilir, get-gələ salınır. Bəli, bu vətəndaşların incidilməsi, o məmurlar məcbur edir ki, vətəndaşları bu cür adım. Baxın, o məmurda çox ciddi şəkildə cəzalandırılmalıdır. Çox ciddi şəkildə, niyə görə? Amma digər tərəfdən deyirlər ki, hörmət olunsa buna həll olunacaq. Mən burada müraciət edirəm bu daxili işlər orqanlarına ki, baxın, belə məsələlər var, mənim çox böyük hörmətim var. Baxın, bu gedən prosesdə istihadlarda, istə daxili işlər orqanlarında, istə digər sahalarda, bu hüquq mühafizə orqanlarında, gedən proseslərdə, gedən istihadlara daha doğrusu, mənim münasibətim müsbətdir və çox böyük hörmətim də var. Çünki dövlətin qorunmasında belə vasitə xidməti olan şəxslər də olar. Bəli. Yeri gələndə bizim vətəndaşlarımız da, bizim bütün millətimiz də o proses, təbii onlardan bu dövlətin qorunması üçün, təhlükəsizliyin təmin olunması üçün təbii ki, onlara olan, onların etdiyi xidmətlərini istifadə edir. Bəli, amma biz buna qiymətləndir, amma bu cür nankurların olması, bu həmin yerlərdə bu cür nankurların işləməsi, yaramaz məmurların olması, bu sizin apardığınız o cür qiymətli və yaxud da ki, millətin mənafeyinə uyğun istihadlara, siyasətə tamamilə ziddir və sizin apardığınız siyasətin heç bir nəticəsi olmayacaq. Nə qədər ki, bunlar var. Bəli. Rami bəy, əslində çox maraqlı, belə deyək də, məqamdayıq, söhbətimizin çox maraqlı yerindəyik.
Amma bu, belə deyək də, bu xəmir çox saparır. Görürük ki, bu problemlər çoxdur. Yerlərdə çoxdur bu problemlər. Daim rastlaşırıq. Yerlərdə hansı komissiyalar yaradılmalıdır? Komissiyalar yaradılmalıdır mı? Buna görə ki, görsünlər, bilsinlər və yerində həll etsinlər. Belə bir şeylə bu həll oluna bilər. Çünki belə bir təkliflər Əstə qalanda mən müharibə bitəndən bir neçə gün sonra mən bu təklifi vermişəm efirdən ki, qazi və şəhid ailələrlə bağlı dövlət komissiyası yaradılmalıdır, o komissiya o işə baxmalıdır. Baxın, medalların verilməsində, adların verilməsində də siz bilirsiniz ki, medalların verilməsində hələ deyil, nə qədər problem yarandı. Biri dedi ki, bunu Susun Müdafiə Naziri verir, biri dedi ki, Müdafiə Naziri verir. Baxın, bu dövlət qurumunun biri çıxıb demir ki, bu məsələlərin həlli bu cür olacaq, filan məsələnin həlli bu cür olacaq. Yəni ki, bunu heç kim çıxıb demir. Tutaq ki, medalların verilməsi hansı, hamını saxlayırlar, prezident deyir ki, bəlkə biz məlumat az veririk. Nə üçün deyir? Ona görə deyir ki, bu məlumatı cəmiyyəti ötürmək lazımdır ki, hansı məsələlər həll olunub və hansıda necə həll olacaq, kimlərə qarşı münasibət necə olacaq. Yəni ki, bu dövlət orqanı bunu çıxıb cəmiyyətə məlumat verməlidir də. Bunlar otururlar, özlərini elə aparırlar, elə bil ki, bunlar heç kimi hesabatlı döyürlər. Siz hesabatlısınız, siz bu vətəndaşlara hesabatlısınız, hörmətli məmurlarımız. Bu vətəndaşlara siz hesabat verməlisiniz, bu cəmiyyətə, bu xalqa siz hesabat verməlisiniz. Verməlisiniz ki, bəli, bizim bu məsələ ilə bağlı, necə ki, əvvəldən dedik ki, 5 il müddətində bir məsələ həll olunacaq və siz davamlı olaraq məsələ ilə bağlı məlumat ötürməlisiniz cəmiyyətə və cəmiyyət də bilməlidir. Özü də baxın, nədir qazilərin, bizim 12 minə yaxın qazimiz vardır, nədir qazilərin, yoxsa o biraz da çoxdur mən, nədir ki, onların şəhid ailələri olsun, onların şəxsi kabinet yaradıb, onların şəxsi kabinetdə məlumatları göndərmək olar, filan müddətdə sizin məsələn filan məsələlərin sənəd olunacaq. Bu, onda kim narazılıq eləyə bilər? Heç kim narazılıq eləyə bilər. Onda hansı qazi özünü yandıra bilər? Yəni ki, o düşüncə tərzində heç kim qazi düşə bilməz. İndi kimlərsə ola bilər, baxın, orada bəyən məsələlər var. Bizim də bəyənmədiyimiz, xoşlamadığımız, arzu etmədiyimiz məsələlər var. Onları da aradan qaldırmaq üçün və bu cür şəffaflıq lazımdır ki, onlar da aradan qalxsın. Oldu. Təşəkkür edirəm, Ramil bəy. Mən təşəkkür edirəm, çox sağ olun.